Goranboyda dəhşətli qəza baş verib. 2 qadın ölüb, 5 nəfər yaralanıb. Hadisə Goranboy Naftalan yolunun rayonun Qızıl Hacılı qəsəbəsindən keçən hissəsində qeydə alınıb. 2 minik maşının toqquşması nəticəsində avtomobillərdən biri aşıb, digəri isə yoldan kənara düşüb. Qəza zamanı Goranboy rayon Təhləkənd sakini Tanrıverdiyevə Aybəniz Əliqızı və onun bacısı Vəzifə Tanrıverdiyevə dünyasını dəyişib. Avtoqəza nəticəsində xəsarət alan 5 nəfər Rəsul Əliyev, Cəmilə Əlizadə, Sənəm Əliyeva, Dilarə Əliyeva, İkram Orucov xəstəxanaya çatdırılıb. Yaralıların vəziyyətinin kafi olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır. Şəmistan Fikrətli Rahim İbrahimoğlu, Dünya TV.